Prezident İlham Əliyev avqustun 10-da Heydər Əliyev adına Bakı Dərin Özüllər Zavodunda Qarabağ yatağının dayaq blokunun dənizə yola salınması mərasimində iştirak edib. Bu dayaq bloku Sokarın Boz Şef şirkəti tərəfindən Heydər Əliyev adına Bakı Dərin Özüllər Zavodunda tikilib. Qurğu neft-qaz kəşfiyyatı və hasilatı üçün nəzərdə tutulur. Sonra Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibə verib.